Değerli qardaşlarım, izzətli möminlər, böyük və mübarək bir ayın kölgəsi üzərimizə düşdü. Artıq Ramazanın çox yaxınlığındayıq. Bu Allah Azza və Cəllənin biz mömin qulları üçün bəxş etdiyi ən böyük nemətlərdəndir. Ramazan ayına necə hazırlaşmalıyıq? Ramazan ayı sadəcə bir aydan ibarət deyil. Bu ayda edəcəyimiz əməlləri qısa olaraq xatırlatmaq istəyirəm. Birinci olaraq, Ramazan ayına sağlam bir niyyətlə girməliyik. Ramazan ayı bəzilərinin düşündüyü kimi pəhriz ayı deyil. Ramazan ayı Allah Azza və Cəllənin bizdən öncəki ümmətlərə fərz qıldığı bir aydır. Əlbəttə ki, Ramazanın içində, orucun içində hikmətlərdən biri pəhriz ola bilər. Amma biz pəhriz üçün oruc tutmuruq. Sağlam niyyət dedim. Ona görə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, əməllər niyyətlərə görə dəyər qazanar. Yəni, əməlin qarşılığı onun niyyətində gizlidir. Əgər əməlin sağlam, pak, təmiz deyilsə, o əməldən alacağın nəsibin qarşılığı məhz o niyyətdə bağlıdır. Əgər niyyətin bir pəhrizsə, dünyadaykən onun onsuz da qarşılığını alacaqsan. Sağlamlıq, əlbəttə ki, fərzlərin ən öndə gələnlərindəndir. Amma ixlas odur ki, Allahın rızasından başqa heç nə olmamalıdır. İkincisi, qardaşlarım, Ramazan ayı ibadət ayıdır. Bu aya girərkən diqqət edəcəyimiz məsələlərdən biri vaxtımızı boş keçirməməkdir. Bu ayda edəcəyimiz ən gözəl əməlləri Allah Azza və Cəllənin qat-qat artırdığı bir aydır. Ramazan ayına çatıb da bağışlanmadan ölən haqqında Peyğəmbərimiz sallallahu aleyhi və səlləm minbərdəykən 3 dəfə amin, amin, amin deyir. Minbərdən indikdən sonra sahabə soruşur, ya Rasulallah, 3 dəfə amin dediniz. Bu aminin səbəbi nədir? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Cəbrail mənə gəldi və dedi, kim Ramazan ayına çatıb da bağışlanmadan ölərsə, burnu yerdə sürünsün, mənə amin deməyimi istədi, mən də amin dedim. Kim valideynlərindən biri və yaxud da hər ikisi ixtiyarlıq yaşına çatıb da onlara xidmət etmədən ölərsə, o adamın da burnu yerdə sürünsün, mənə amin deməyimi istədi, mən də amin dedim. Üçüncüsü isə, mənim adım kimin yanında zikr olunar və mənə salavat gətirməzsə, o adamın da burnu yerdə sürünsün, mənə amin deməyimi istədi, mən də amin dedim. Bu ayı bir qənimət bilmək lazım. Yəni, qardaşlarım, bunu düşünək, qəbir əhlinə bir gün dünyadan gün istəyin desələr, nə deyərlər? Bizə Ramazandan bir günə çatmaq. İnşallah biz o Ramazanı idrak edəcəyik. Baxın, qardaşlarım, o qədər tanıdığımız insanlar var, yaxınlarımız var. Keçən Ramazan bizlə idi, amma artıq bu Ramazan bizlə olmaya bilər. Vaxtı ona görə dəyərləndirmək lazımdır ki, bir daha biz gələn Ramazana çata bilərik ya yox. Bu Ramazanı sonuncu Ramazan kimi yaşamaq lazım. Bir daha bu aya ulaşa bilərik ya yox. Değerli qardaşlarım, Ramazan həm də dua ayıdır. Bu ayda
Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir hədis şəriflərində buyurur ki, 3 kimsənin duası rədd olunmaz, geri çevrilməz. Onlardan biri də iftar açanın edəcəyi duadır. Əslində bizim üçün dualarımızın qəbulu üçün 2 gözəl vaxt var. Biri iftar vaxtıdır, digəri isə sahur vaxtıdır. Sahur təhəccüdə düşür. Çünki təhəccüddə edilən dua, İmam Şafi rəhmətullahi aleyhin gözəl bir sözü var. Təhəccüddə edilən dua hədəfini şaşmayan ox kimidir. Yəni tam isabət alır. Dua ibadətin özüdür. Dua qulluğun özüdür. Necə ki Rəbbimiz belə buyurur Furqan surəsində: "Qul ma ya'ba'u bikum Rabbi ləvlə duaukum" buyurur. Əgər duanız olmasa, Rəbbim sizə nə deyə dəyər versin? Bu ayda bol-bol dua etmək lazım. Həm özümüz üçün, həm yaxın fərdlərimiz üçün, həm də ümmət Muhammed üçün. Dəyərli qardaşlarım, bu ay Quran ayıdır. Bu ay Quranla həmhal olma ayıdır. Ona görə ki, Allah Azza və Cəllə Şəhru Ramadanəl-ləzi unzilə fihil Quran buyurur. Ramazan elə bir aydır ki, Qur'an-ı Kərimin nazil olduğu bir aydır. Bu ayda Qur'an-ı Kərimi bol-bol oxumaq lazım. Bir hədəfimiz olmalıdır. Hər gün Qur'andan ən az bir cüz oxumaq lazım. Ən az. Ki bir ayda bir xətim bitirək. Əgər onu da oxumaq imkanımız yoxdursa, hər namazdan ən azı 4 səhifə oxusaq, gündə bir xətim bitirmiş olaraq, yəni bir cüz oxumuş olaraq. Belə deyim, istəyən çarəsini tapır, istəməyən isə təbii ki, bəhanəsini tapır. Qardaşlarım, bu ay yenilənmə ayıdır. Yəni, Ramazan ayı bizim üçün yenilənmə ayıdır. Əgər digər aylarda Ramazanla eyni keçirsə, o zaman sən Ramazanın qədir qiymətini bilmirsən. Baxın, bu aya niyə yenilənmə ayı dedim? Çünki bu ayda Allahın məğfirətinin, rəhmətinin bol olduğu bir aydır. Baxın, qardaşlarım, bizdən öncəki ümmətlərdə Allah Azza və Cəllənin əmr və qadağalarını diqqətə almadıqları üçün Allah onları həlak etdi. Bu ayda nəfsimizi tərbiyə etmə ayıdır. Bu ayda yanlış vərdişlərimiz, pis əxlaqımız, danışığımızdan nöqsanımız, qəzəbimiz, qeyzimiz, hamısını bu ayda bir kənara qoymalıyıq. Baxın, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin zamanında olmuş bir hadisə. Sahabədən birisi 2 nəfər sahabəsini Allah Rasulü yuxuda görür. Və sahabədən birisi yatağında vəfat edir, digəri isə cihad meydanında vəfat edir. Və gəlir bunu Allah Rasulü sallallahu aleyhi və səlləmə ərz edir. Ya Rasulallah, mən 2 sahabəni gördüm. Biri yatağında vəfat etmişdi, digəri isə şəhid olmuşdu. Yatağında vəfat edən sahabə daha üst məqamdaydı. Allah Rasulü sallallahu aleyhi və səlləm cavab olaraq nə buyurur? Bilirsiniz mi qardaşlar? Deyir ki, o ondan bir Ramazan daha çox yaşadı. Bir Ramazan daha çox yaşadı. Və o Ramazan onun ömrünə bərəkət oldu. Və cənnətdə daha üst məqama qovuşmağı Rəbbim ona nəsib etdi. Bu ayda edəcəyimiz gözəl əməllərdən biri də bilirik ki, Ramazana özəl ibadətlər var. Bu ibadətlərdən biri də təravih namazıdır. Diqqət etdiyim bir şey var. Ramazanın ilk günləri,
məscid dolur, çölə çıxılır. Yavaş-yavaş Ramazanın ortasına çatdığımız zaman azalmalar başlayır. Ya biz Ramazanın həyəcanını itiririk və yaxud da buna diqqət eləmirik. Allah Resulü sallallahu aleyhi və səlləm təravihlə bağlı buyurur ki, kim təravih namazını qılarsa, Allah azza və cəllə onun keçmiş günahlarını əfv edir. Təravih namazı həm də bizim günahlarımızın kəffarəsi olar inşallah. Bu ay təfəkkür ayıdır. Bu ay Allah azza və cəllənin üzərimizdə olan neymətlərini xatırlama ayıdır. Bu ayda anlayırsan ki, bir gün oruç qaldığın zaman Allah azza və cəllə gündəlik olaraq qidalandığın yeməklərin dadını, duzunu özləyirsən. Ən əsası da bir stəkan su sənin üçün əvəz olunmaz bir neymət olur. Təfəkkür eləyək ki, Allah azza və cəllə görün bizlərə nə qədər böyük neymət verir. Biz bu neymətlərdən nə qədər qafil qalmışıq. Təfəkkür eləyək ki, günahlarımız nə qədər böyük olur olsun, bu günahlarımız inşallah ki, Ramazanda son bulacaq və dünyaya gəldiyimiz kimi Allah azza və cəllə günahlarımızı əfv edəcək.